Börekdən duzu təmizləməyin yolları var, xanım. Mən sizə deyim ki, mən havayı demirdim ki, çay sodası, mən havayı demirdim ki, sarımsaq, mən havayı demədim ki, bir də limon. Bunlar çox önəmlidir. Börekdən duzu təmizləməyin ən yolunu mən sizə deyim, bir çarə kimi. Uzun müddətli 1 litr yarımlıq zad götürürsünüz, termosa qaynanmışdır, axşam qaynayan kimi tökürsən, onun üzərinə 2 qaşıq qarıdalı saçağı, onun üzərinə 25 ədəd it burnu, onun üzərinə bir dəstə petruşka, nədir petruşkanın adı? Cəfəri, onun üzərinə bir dəstə daş yarpızı töküb, ağzını bağlayırsan, səhərə qədər dəmlənir. Səhər tezdən açırsan onun ağzını, stakana tökürsən, yarım limon ona sıxırsan və onu içirsən. Gün ortada içirsən, axşamda bütün 1 litr yarım. Bir ay bunu belirləsən, bütün öd yollarını, bağırsaqlarını və o cümlədən də sənin nəyini, sidik yollarının hamısının duzlardan təmizləyə bilərsən.